Salam, hörmətli qonaq izləcilərimiz. Mən sizə bu günləri Xırdalanda tam mərkəzə, Heydər Əliyev prospektinin yolunun tam yanında yerləşən 12 mərtəbəli binanın 10-cu mərtəbəsində bir otaqdan iki otağa düzəlmə mənzil təqdim edirəm. Hal-hazırda mənzilimizin qonaq otağındayıq. Ümumi sahəsi 57.5 kvadratdan ibarətdir. Mənzilimiz bütün əşyalarla birlikdə satılır. binada gaz suşu daimidir. Gazın sayıqasıdır ve bu kombi tarafından yeridir. Kombi sistemi çekilib, sadəcə burada kombi aparatı koyulmuyor. Kümünlük tadı. Gördüyümüz kimi bayrak belə bir bakışı var eyvandan. Yüz prospekt yolunun üstüdür. De. dediğim qaydada de şehre gedən yol Hal-hazırda sənədimiz şirkətin müqaviləsidir. Təkrarlayıram və gördüyümüz bütün əşyalar qalmaq şərtiylə mənzilimizin qiyməti olacaq 59.000 manat. Real alıcılarımıza cüzi endirim olunacaq. Yer laminat da gördüyünüz kimi bir sözdə gir yaşa bir mənzildən ibarətdir. Bura mənzilimizin giriş hissəsidir və giriş qapısıdır. Danfonu da var. Girişdə belə bir qırıxoji yığılıb. Burdasə yerləşir sanitar qovşağı. Üçün axıradığınız üçün quraşdırılmış şəkildədir. Burda isə yerləşir. İkinci otağımız yataq otağına yerləşir burda. Gördüyünüz kimi təmiri yaxşı təmirdir. Qonaq otağından da eyvanın çıxışı var, yataq otağından da çıxışı var. Dədim qaydada, mənzildə nə görürüksə bütün əşyalar mənzildə qalacaq. Burdan keçəsə təqib edəcəm mətbəxinin. Belədir mətbəx bu. Nəcbəxərlə oturub durmaqsa, yeri var burda. Daçı ora yerləm, xırdalanda yerləşir, tam mərkəzdə, təzə bazarın yanında yerləşir, xırdalanda, məktəbə yaxın bir yerdədir. 12 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Mənzilə bağlı kanalımıza abunə olursunuz, linkdən nömrə qoyuracaq, həmin nömrə ilə əlaqə saxlayırsınız nə Mən bu mənzili sizə göstərməkdə yardımçı olacağam. Siz də evinizi, mülkünüzü satmaq istəsənsiz, nikdə olan nömrə ilə əlaqə saxlayırsınız. Evinizi, mülkünüzü satmaqda sizə yardımçı ola bilərik. Bu günə bu qədər, sağ olun.